Ölməz müəllifisi təbrik edirik. Sağ olun. 100 yaşı inşallah 10 ildən, 20 ildən sonra yenə ad gününüzü belə həmişə qeyd eləmişik, yenə də qeyd edəyək. Allah sizi var edəsin. Sağ olun. Çox sağ olun ki, siz Gəncə şəhərində Azərbaycanın musiqini təbliğ edirsiniz. Gözəl. Kimlər verirəm, bəli. Kimlər verirəm, tələbələr hazırlayırsınız. Sağ olun, təbrik edirik. Çox sağ olun. İnşallah 80 yaşınızı qeyd edək. Amin. Sağ olun, çox sağ olun. Mən, yəni, sən dediyim, bayaq ərimdə Respublikanın hüdudunda olanlar, yəni, qıraqda olan tələbələrimizin hamısını salamlayıram. İsraildəki tələbələrimizi, Sergey Davudov, Şalom Aleyxum, İsrail, Belgiya, Qiya, Qamarcova, üçüncü qardaşımız bizim tələbəmizdir. Soçi, Erik, Səkiyev, Qudunbala, Dərbən, Dagestan, Rivestiv, Murat, Burad. Məllim, eləcəm, bir dəndə Azərbaycan xəritəsi şehrindən bağlayaq. Yox, eləyək. Bilsən, Emir Bala, Yesəvər deyir, yəni bilməyənlər də bilsin. Birdən hərdən ki, Instagram-a çanda görsən, elə lazımsız suallar verirlər ki, bəli. Yəni, bugünkü günü mən Emir Bala məktəbinin generallarını atmışam. Yəni bizdə gizlimizi profesyonel yoxdur, hamısı generaldır, Erli Bala məktəbini tutaranlar. Allah hamıya can sağlığı versin, çox sağ olun. Sağ olun, canım. Bildiyin sözlərə görə. Elmi, çınlar özümü də çəkir. Mən də bir daha yenidən təbrik edirəm, edilməz mənim. Sağ olun, qədər. Sağ olun. Sağ olun.